Naxçıvansk adına 2 nömrəli Respublika ixtisaslaşdırılmış orta internat məktəbində ordunun döyüş yoluna həsr edilmiş hərbi şöhrət muzeyi açıldı. Bu eksponatlar qanlı qadalı illərin şahididir. Kiçik torpaqda aparılan qəhrəmanlıq döyüşlərini əks etdirən eksponatlar. Respublikanın partiya və dövlət rəhbərləri Heydər Əliyev, Əli İbrahimov, Qurban Xəlilov və başqa yoldaşlar muzeyin eksponatları ilə tanış oldular. Heydər Əliyev yoldaş muzeyi yaradanları və müharibə veteranlarını təbrik etdi. Hərbi məktəbin müdavimi İslam İsayev öz yoldaşları adından vətənin layiqli övladları olacaqlarına söz verdi.